Salam əziz məktəb dostlar və mən izləyən valideyn. Bugün səhifə 55-dən etibarən tapşırıqları izah edəcəm. Bugün kütləni keçirik. Uşaqlar, biz bilirik ki, kütlənin də öz ölçü vahidi var. Yəni, necə ki, uzunluğun öz ölçü vahidi var idisə, kütlənin də ağırlığın da öz ölçü vahidi olur. Bu hansıdır? Kilogram, qram. Tərəzinin gözlərini bərabərləşdirmək üçün sağ tərəfə hansı kubdan neçə dənə qoymaq olar? Aha. Uşaqlar, mən görürəm ki, bir yarım alma bir sarı kuba bərabərdir. Bir tam alma bir qırmızı kuba bərabərdir. Əgər mən bu tərəzidə gözləri bərabərləşdirmək istəyirəmsə, bu tərəfə bir dənə balaca sarı kub, İki dənə də tam almam olduğum üçün iki dənə də böyük qırmızı kub qoyacağım. Deməli, bu zaman tərəzinin gözləri bərabərləşəcək. Çünki hər iki gözdə eyni kütlə olacaq. Əşyaların ağır yaxud yüngül olması onların kütləsindən asılıdır. Kütləni ölçmək üçün tərəzidən istifadə olunur. Tərəzilər də müxtəlif cür olur. Kütlə çox vaxt kilogramla, yəni qısa şəkildə kq ilə ifadə edilir. Məsəl üçün, mən görürəm ki, burada asma tərəzidə tərəzinin sağ və sol gözü bir-birinə bərabərdir. Əgər burada 1 kilogramlıq daş varsa, deməli, yemiş neçə kilogramdır? 1 kilogramdır. Çünki əgər bunlar bərabərdirsə, deməli, yemiş 1 kilogramdır ki, daş 1 kilogramlıq daşla eyni dayanıb. Burada isə qarpız 2 kilogramdır. 5 kilogram. Çünki tərəzinin hər iki gözü bir-birinə bərabərdir. A. Baxırıq. Kələm 2 kilogram göstərir uşaqlar. Kələm 2 kilogram göstərir. 2 kilogram. Burada isə sol gözdə 1 kilogramlıq çəkidaşı var. Deməli, ananas 1 kilogramdır. Kütləsi 1 kilogramdan daha yüngül olan əşyaların kütləsini qramla ölçülür. Yəni, əgər bir əşya 1 kilogramdan azdırsa, deməli, buna biz qramla ifadə edəcəyik. Qısa şəkildə q kimi yazırıq. Məsələn, çiyələk 1 kilogram ola bilərmi? Bir dənə, əlbəttə ki, xeyr. 20 qramlı bir çiyələk 20 qramdır. Əşyaların kütləsini tapın. Aha, mən burada sağ tərəfdə 3 dəfə 5 görürəm. Deməli, bu tərəf neçə kilogramdır? 15 kilogramdır. Sol tərəf, əgər sağ tərəfə bərabərdirsə, deməli 15. A, üzr istəyirəm, kilogram nədir? Qram. Deməli, karandaş 15 qramdır. Mən burada görürəm ki, 5 dəfə, 3 dəfə 5 var. 3 dəfə 5 qram neçə qram olur? 15 qram. Və 2 dənə də nə var uşaqlar? 2 qramlıq. 2 vur 2 qram. 2 qramı da 2-yə vuranda 4 qram. İndi isə nə edirəm? 15 qramın da üzərinə 4 qramı gəlirəm. Bərabərdir 19 qram. Deməli, uşaqlar, əgər bu tərəf ümumilikdə 19 qramdırsa, poza neçə qram olacaq? Bəli, 19 qram olacaq. Niyə? Çünki görürsünüz, tərəzinin hər iki gözü bir-biri nədir? Bərabərdir. Uşaqlar, bu 50 qramdır. Digər kub isə 40 qramdır. Deməli, burada neçə qramdır? 90 qramdır. Uşaqlar, yazırsınız 50 qram, üstə gələk 40 qram. Bərabər 90 qram. Deməli, bu yapışdırıcı neçə qram olacaq? 90 qram. Tapşırıq 1. Hər meyvənin kütləsi nə qədərdir? Ən ağır və ən yüngül meyvəni müəyyən edin. Banan 200 qramdır.
Armut 100 gramdı. Nar 300 gram. Üzüm 500 gram. Uşaqlar elə yazırsınız banan qarşısına 200 gram. Armut 100 gram. Yəni adını yazıb qarşıda kütləsini yazırsınız. Cavab olaraq yazırsınız ki, ən ağır üzüm 500 gram. Ən yüngül armud 100 qram. Bostan məhsullarının kütləsini tapın. Bostan məhsul, yəni bostanda yetişən məhsullar. Bir var bağda, bir də var bostanda. Onlardan hansı ən yüngül, hansı ən ağırdır? Uşaqlar, əgər sağ tərəfdəki daş 3 kiloqramdırsa, deməli bu tərəfdə neçə kiloqram olmalıdır? 3 kiloqram olmalıdır. Burada 1 kiloqramlıq daşı görürəmsə, deməli yemiş neçə kiloqramdır? 2 kiloqramdır. Biz neçə tapırıq? 3 kiloqram çıx 1 kiloqram bərabərdir 2 kiloqram. Deməli yemişin çəkisi 2 kiloqramdır. Burada ikisi birlikdə 6 kiloqramdırsa əgər sağ tərəfdə, deməli bu tərəfdə neçə kiloqram olmalıdır? 6 kiloqram olmalıdır. Mən bal qabağının çəkisini tapmaq üçün nə etməliyəm? 6 kiloqramdan 2 kiloqram çıxmalıyam. Yazıram 6 kq çıx 2 kq. Deməli tapdım ki, boranın bal qabağı neçə kiloqramdır? 4 kiloqramdır. Bu 10 kiloqramdır. Sağ tərəf. Və sol tərəfdə 10 kiloqram olacağı üçün mən qarpızın kütləsini tapmaq üçün nə edəcəm? 10 kiloqramla çıxacağım 3 kiloqramı. Tapacağım ki, qarpızın kütləsi 7 kiloqramdır. Burada balqabağın kütləsini yazmamı unutmuşam. 4 kiloqramdır. Məsələ, misal 3 deyək. Əşyaların kütləsini hansı vahidlə ölçmək daha uyğundur? Hansı vahidlə ölçmək? Aha, qram yoxsa kiloqram? Uşaqlar, sizcə bir sancaq neçə kiloqram ya qram olar? Əlbəttə ki, yüngül olduğu üçün yazırıq qram. Sancaq qram. Pozan əlbəttə ki, qramla ölçülür. Burada biz kərpic görürük. Əgər bu kərpicin ağır kərpic olduğunu düşünsək, bunu kiloqramla ölçə bilərik. Yəni elə ola bilər ki, bəzən yüngül də olur, qramla da ölçmək olur. Burada uşaqlar bir dəmir görürük. Əlbəttə ki, bu kiloqramla ölçüləcək. Daraq qramla ölçüləcək. Dəftər qramla ölçüləcək. Çamadan kiloqramla ölçüləcək. Məsələ 4. Şəklə əsasən suallara cavab verin. Bir çay qutusu neçə qramdır? Aha. Əgər sağ tərəf 100 qramdırsa, deməli çayların biri neçə qramdır? 50 qramdır. Çünki iki dənə eyni çaydırsa, deməli bu da 50 qramdır, bu da 50 qramdır ki, birlikdə nə ediblər? 100 qram ediblər. Aha. 6 belə çay qutusunun kütləsi nə qədərdir? Baxın uşaqlar, 50-50 saymaqla bunu tapa bilərik. 50, 100, 150, 200, 250, 300. Yəni 6 dəfə 50-50 sayırıq. Və tapırıq ki, 6 belə çayın kütləsi 300 qram edəcək. Lalə, pomidor, biber və kökü tərəzidə ayrı-ayrılıqda çəkdi. Pomidor 95 qram gəldi. Əgər pomidor 95 qramdırsa, biber pomidordan 48 qram yüngüldür. Yazırıq. Səhv
yazdım. 95. Əgər yəni belə yazaq 95 qram çıx 48 qram. Bərabərdir. İndi biz nəyi tapırıq? Bibərin kütləsini tapırıq. Bibər də pomidordan 48 qram yüngüldür. 15-dən 8 çıxırıq 7, 8-dən də 4-dən çıxırıq 4. Deməli, bibərin kütləsi 47 qramdır. Kök bibərdən 25 qram ağır oldu. Aha, əgər bibəri tapmışıqsa 47 qram, deməli, kök də bundan 25 qram ağırdır. Bərabərdir. 47-nin üzərinə 25 gəlirik. Neçə eləyəcək uşaqlar? 7-nin üstə 5 gəlirik. Eləyir 12 bir yadda. 4-nin üstə 2, 6. Bir də yadda 7. Deməli, kök də 72 qramdır. Şəkər tozu 1 kiloqram, 3 kiloqram və 5 kiloqramlıq torbalara satılır. 10 kiloqram şəkər tozu almaq üçün hansı torbadan neçə dənə götürmək lazımdır? Aha. Əgər mən 5 kiloqramlıq torba götürəcəmsə, 2 dəfə götürməyim kifayətdir. Yəni 5 kiloqram üstəgəl 5 kiloqram bərabərdir 10 kiloqram. Deməli, 5 kiloqramlıq undan 2 dəfə götürürəm. 3 kiloqramlıq torbadan. Əgər mən 3 kiloqramlıq götürürəmsə, biz bilirik ki, 3 kiloqramı 3 dəfə götürsək 9 eləyəcək. Ona görə də 3 kiloqramı 4 dəfə götürəcəyik ki, üzr istəyirəm uşaqlar bunu belə izah eləyəcəm. Deməli, 3 kiloqramdan 3 dəfə götürürəm 9 kiloqram və 1 kiloqramda nə əlavə edirəm? 1 kiloqramlıq un. Yazıram 9 kiloqram üstəgəl 1 kiloqram bərabərdir 10 kiloqram. Deməli, 5 kiloqramlıqdan 2 dəfə götürürük. 3 kiloqramlıqdan 3, 1 kiloqramlıqdan da bir dənə götürürük. Diqqətinizə görə təşəkkür edirəm.